Afril dövüşlerinde Allah rahmet eylesin. Bak, yani soygırım 3 gününde soygırımda olan haline mesela Afril dövüşlerinde 3 gününde galip geldik. Bir defa onları tekrar ederler ki bak bizim Azerbaycan milleti böyle cesaretli, mert ve dayanetlidir. Böyle. Tamam hanım, bu bir damla yağış bile bir damla yağış vatanperverliği yolunda yazdığım şiirlerde orada. Tamam. Sevgilim Ege'nin bağlı. Bak, Azerbaycan'ın milli kahramanı Rafiq Alcanov hakkında yazdığım kitaplar. Azerbaycan'ın milli kahramanı Rafiq. Vətən sağ olsun. Vətən sağ olsun. Belə bir kitapta bunu yaxşı göstərək. Belə bir kitapta. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun. Məsələn, vətənpərvər dağlarda şəhid səsi de orada həm Azərbaycanın bir 12 dənə milli qəhrəmanı haqqındadır, bir de şəhidlər haqqında yazdığım kitabdır. Yəni poema var, hekayə var. Həqiqətən çox gözəldir. İnsanlar var ancaq sevgidən, məhəbbətdən, nə bilim, sosial mövzulardan yazırlar, amma doğrudan sizin kimi ziyalılarımıza mən təşəkkür edirəm. Elə məhz buna görə də bax bu cür ictimaiyyətçi bir xanım olduğunuza görə də siz Prezident mükafatına layık görülmüşsünüz. Azərbaycan Yazıçılar Jurnalistler Birliği'nin üzvüsünüz. Bir ana kimi ne fikirləşirsiniz? Bir Azərbaycan qadını kimi? Bak, zaman zaman başımıza getirilen bu müsibətlərə karşı ne deyə bilərsiniz Gülamar xanım? Ben evvela herkesi salamlayıram. Ve vətəni uğrunda canından, qanından keçen əskərlərimizi, zabitlərimizi, ordumuzu ve bütün Azərbaycan xalqını salamlayıram. Ve hakikaten de Samir Bey, ben size öz minnettarlığımı bildiririm ki, bugün 31 Mart Azerbaycanlıların soyqırım günüdür. Bugün de ben davet edildiğim için size teşekkürümü bildiririm ve sizin emektarlarınızı. Yani bildim ki siz vatanperver ruhlu bir xanım. Sizin üzünüzü bakanda elə bil ki, bu şeylerin hamısını yaşamışsınız. Yani ben sizden daha ben da yakın. Elə bil ki, müharibənin onlarla görüşdükçe, yaralarla da görüşürəm mən müharibədə olan. Düzdür, mən 31 1918-ci il soyqırımını görməmişəm, amma indi 92-ci ildə olan Xocalı faciəsi ilə bizim de o da soyqırımdır. Bu sizde tarix təkrarlanır. Yani tariximiz təkrarlanır, ilə Xocalı da soyqırımdır. Yani deyirəm ki, içimdə göyüm göyüm göynəyən bu dərdə kimə deyim, ürəyimin qəm yüküdür, Xocalım Allah Allah. Yani bir söz tapa bilmirəm, axırda bu sözü deyirəm ki, Allah'a yüz tuturam, deyirəm ki, şeydi. Çox faciəli, mən şəhid analarının qarşısında dilim, dodağım təpir. Onlara nə deyəcəyimi bilmirəm. Bir ana kimi, bir bacı kimi, bir dost kimi mi, bir qonşu kimi mi? İnanırsınız, mən onları görəndə dilim, dodağım təpir. Və mən o sözlərimi, indi yoldaşlar çox yaxşı danışdı soyqırımla bağlı olaraq. Mən bəzi fikirlərimi şeirimlə çatdıra bilərəm sizlərə. Güzel olardı məncə. Oxucum bilir mi neler gizlənib, gözümden süzlən bir damla yaşda. Qəm, qüssə gizlənib, kədər gizlənib, gözümden süzlən bir damla yaşda. Niskilli eşqimin hekayəti var, həsrətli çağların məlaməti var, yaralı qəlbimin şikayəti var, gözümden süzlən bir damla yaşda. Haqsız adamların haqsız savaşı, didərgin kəslərin neçə təlaşı, yetim balalarının gözünün yaşı. Gözümden süzlən bir damla yaşda. Bütün Azərbaycan hicranı vardır. Yaralı Qarabağ məkanı vardır. Şəhid oğullarının fəğanı vardır. Gözümden süzlən bir damla yaşda. Qəlbimdə qəm, sevinç təndi gəlayır. Şuşa ilə arada həsrət yaşayır. Gülamal vətən dərdi daşıyır. Gözümden süzlən bir damla yaşda. Bizim gözümüzden süzlən bir damla yaş o gün olsun ki, Cıdır düzündə bir zəfər çalaq. Onu arzulayıram və mən belə deyirəm, dərd deyirəm. Zavallı ürəyim, kövrə ürəyim, istəmir ürəkdən poza dərdini. Ürəyə nə deyim, qəlbə nə deyim, deməyir oğla qıza dərdini. Yazır sinəsinə sözləri şair, dolaşır dağları düzləri şair, incitmək istəmir dəftəri şair, istəmir dəftərə yaza dərdini. Həyata çox verib az götürübdür, ilham pərisindən naz götürübdür, qələmdən əl çəkib saz götürübdür. Gülamal deyir saza dərdini, bəlkə tarixlərə yaza dərdini. Bax, bizim tarixlərə yazdığımız dərdlər 31-i soyqırım günü və təkrar olunan Xocalı soyqırımı və bizim əvvəldən Türkmən çay müqaviləsində, Gülüstan müqaviləsindən başlamış o bizim elə Azərbaycanlıların başına gələn o müqavilələrdən sonra olubdur. Bu zülümlər, bu dəhşətlər. Yəni bizim əvvəllər 2016-cı ilə qədər
başka şehirlerde yerleşen Ermənistanlılar Türkiye'den zaten köçürüp 2016-cı ile kadar Naxçıvan'da, Qarabağ'da, Şuşa'da yerleştirirler. Ondan sonra dayanıp ve onların esas məqsədi ondan ibaret olup ki, Azerbaycan'da ikinci Ermənistan devleti yaratsın. Elə bizim aprel döyüşlerinde de onların niyetleri oydu ki, Azerbaycan'da, Zaqafqaziyada ikinci Ermənistan devleti yaratsın. Bu da baş tutmadı. Bizim cesaretli xalqımızın, büyük ordumuzun nailiyyətleri ondan ibaret oldu ki, ve biz bu şeylerin karşısını aldık. Bu şeylerin karşısını aldık. Çok